65 yaşında kişidir. Ayakta burada genişlenmiş damarı plus topuk nahiyəsində şişkinlik və dəridə göyərməni görə bilirik. Bu xəstəni Doppler müayinə etdik və burada ana damar səviyyəsində vena baxımından bir problemi yoxdur. Problem nədən ibarətdir? Xəstənin arterial damar deyirik, ayağa qanı gətirən damar. Həmin bu da arteriyası, baba burada ışıltılı gördüyümüz sahə tam olaraq tutulubdur. Uzun formada total okluziya deyirik. Həmin bu arteriyası tam tutulubdur. Və bu xəstənin ayağında biz bu şişkinliyi, bu qaralmanı, bu göyərməni görsək də mənim və ya hər hansı bir həkimin ixtiyarı yoxdur ki, bu adama damar cürabı təyin eləsin. Hərçənd ayaqda damarlar var və damar cürabı təyin edə bilməli. Çünki bu adamın arterial durum kifayət qədər bərbaddır və hətta açıla bilməyəcək bir həddədir. Daha öncə də müayinələr olunubdur, cəhdlər olunubdur, uğursuz alınıbdır. Və bu xəstəyə damar cürabı geydirməklə biz xəstənin ayağına nəinki fayda verərik, hətta qangren olub da amputasiyasına səbəb ola bilərik. Ona görə də kör-körana gedib corab alıb deyil də hər bir xəstəyə seçici davranacaq ki, xəstə zərər görməsin.